İndi isə bu işi və qarşılıqlı bıçaqlara aid bir neçə sadə çalışma həllinə baxaq. Neçə düz xətti kəşməsini qurmuşam. CD düz xətti 1, CD 2, AD 3. 3 düz xətt müstəvi üzərində kəsişib bir neçə bıçaqlar əmələ gətirir. Bu bıçaqlardan AOB-nin ərazini iştirak edirəm. AOB-nin qonşusu hansı bıçaqlarlar? AOB-nin şəkildən göründüyü kimi qonşusu tərəfin uzantısından yaranan bilər. Qonşu bu olar. İkinci bir qonşu da bu olar. Bəs AOB-nin qarşılıqlı bıçağı hansı olar? Qarşılıqlı bıçaq tərəflərin uzantısından yarandığına görə qarşılıqlı bıçağı DOU var. Deməli AOB-nin qonşusu ya BOC-dir, ya BOA-dır. Və niyə? AOB-ni 180 dərəcəyə çatdıran A, bir dəqiqə görüm, qonşusum burada. O bu dövr qonşu ha. O bu ikisi. Bu bıçağı 180 dərəcəyə çatdıran. Bunda böyle qoymalıyam. Bu ulduz qoyduqlarım AOB-nin qonşularıdır. İkisi bir yerdə 180 yaratmalıdır. İkisi bir yerdə 180 yaratmalıdır. AOB-nin qarşısı isə işlədiyim ərazi olan bıçaqlar AOB ilə qarşılıqlı bıçaqlardır. Çünki tərəflərin uzantılarından yaranmış bıçaqlar olur. DOC. DOC-nin qarşılıqlısı qarşılıq bıçağı DOC-nin. Deməli, belə bu cümləşdirib biləyək. Onun qarşısına duran DO7, BOC-nin qonşusu isə BOC-nin qonşusu BOD və yaxud CO7. Yəni, şəkilə uyğun verilən bıçaqların həm qarşısını, həm qonşusunu yığmalıdır. Qarşısı bıçaqlar bərabəri ilə giririk. Qonşuya cəmlərinin 180 dərəcə olma şərti ilə giririk. Növbəti bir məsələyə baxaq. Şəkildə qonşu bıçaqlar təsvir olunmuşdur və qonşu bıçağın dərəcə ölçülərini müəyyən şərt daxilində verir. Qonşu bıçağın biri 45 çıxar x dərəcədir, biri 125, üstə görə 2x dərəcədir. Qonşu olduqları üçün cəmləri 180 dərəcə olacaq. Cəmlərindən onda 45 çıxar 1x, üstə görə 125, üstə görə 2x, bərabərdir 180 dərəcə təmin alacaq. Bu da bizə x verərdi. 180 dərəcədən 125 dərəcəni çıxardı, çıxardı da 45 dərəcə. X də bərabər olardı. 170 eləməzdi bu. 180-dən də 170 çıxanlara 10 dərəcə. Deməli, x-in 10 dərəcəsi, abarıb ikəmiyyətdə x-in yerinə 10 qoysun. Bura 35 dərəcə alalım. 35 dərəcənin qonşusu 100, bu bıçağımıza isə 145 dərəcə alalım. İkisi bir yerdə 180 dərəcə olar.